Vətən müharibəsində əldə olunmuş tarixi zəfərdən dərhal sonra Prezident İlham Əliyevin tapşırığı ilə həmin ərazilərdə təhlükəsizliyin təmin edilməsi, bərpası, məcburi köçkünlərin öz dədə-baba torpaqlarına qayıdışının təşkili və digər bu kimi tədbirlər müxtəlif dövlət qurumları arasında əlaqələndirilməklə həyata keçirilir. Azərbaycan Prezidentinin xüsusi nümayəndəliyindən bildirilib ki, yolumuz Ağdam adlanan ilk belə səfər xüsusi qaydalara əsaslanmaqla təlimlərdən keçmiş bələdçilər, sürücülər və səfər təşkilatçılarının nəzarəti altında Ağdam şəhəri daxil olmaqla bu rayonun minalardan təmizlənmiş hissəsinə təşkil olunacaq. Zəruri hazırlıq və təhlükəsizlik işləri başa çatdıqdan sonra işğaldan azad olunmuş digər ərazilərə də belə səfərlərin təşkili planlaşdırılır.